Noyabrın 29-unda paytaxt sakini olan bir nəfər Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə müraciət edərək bildirib ki, ona məxsus metronun azadlıq stansiyasının yaxınlığındakı evindən naməlum şəxs tərəfindən oğurluq edilib. Həmin şəxs qapını açaraq içəridən dəyəri 20.000 manat olan qızıl ziniyyət əşyaları oğurlayaraq hadisə yerindən yayınıb. Bölmə əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən, əvvəllər də oğurluq cinayətlərinə görə məhkum edilmiş paytaxt sakini Emin Cabbarov saxlanılıb. Ondan oğurladığı qızıl ziniyyət əşyalarının bir qismi aşkar olunaraq maddi sübut kimi götürülüb. Emin Cabbarovun oğurluq etdiyi evə necə daxil olması, inzibati ərazidə quraşdırılan müşahidə kameraları vasitəsilə də anbaan qeydə alınıb. Mən Cabbarov Emin İskəndəroğlu, Bakı şəhərində anadan olmuşam. Dəfələrlə oğurluğa görə məhkum olunmuşam. Bu ilin 29 noyabrında da Azadlıq metrosu ətrafında mənzilə hasar seçmək oyuna daxil olmuşam. Oradan 20.000 manatlıq qızıl ziyanət əşyaları uğramışam. Saxlanılan şəxs barəsində 5-ci polis bölməsində toplanan materiallar, araşdırmaların davam etdirilməsi üçün Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Zəruri istintaq tədbirləri davam etdirilir. Emin Cabbarovun Bakı şəhərində digər analoji cinayətlər törətməsi də istisna edilmir.